Məlum olduğu kimi iyunun 4-dən 6-sına kimi ölkəmizdə növbəti Formula 1 Azərbaycan Grand Prix'si keçiriləcək. Amma baxmayaraq ki, hələ yarışa bir neçə gün qalıb, artıq bugündən bəzi küçələrdə məhdudiyyətlər yaranıb, eyni zamanda tıxaclar var. İnsanlar işə getməyə, eyni zamanda uşaqlarını məktəbə aparmağa çətinlik çəkirlər. Bəs görəsən aidiyyatı qurumlar bu problemin aradan qaldırılması üçün hansı tədbirlər görürlər? Bu haqda sualımızı ilk olaraq Bakı Şəhər Baş Polis İdarəsi Dövlət Yol Polis İdarəsinin şöbə rəisi polis polkovniki Vagif Əsədov cavabladı. Bildirildi ki, görülən işlər çərçivəsində Üzeyir Hacıbəyev küçəsinin Azadlıq prospekti ilə, Azadlıq prospektinin isə Zərifə Əliyeva küçəsi ilə kəsişməsində yollar iki zolaq daraldılıb. Eləcə də Bakı-Salyan yolunun 14-cü kilometrliyindən Lökbatan dairəsinə hərəkət 3-cü kənar dairəvi yolla Yasamal rayon ərazisindən keçməklə müəyyənləşib. 20-ci sahə Bayıl qəsəbəsi Bayraq meydanına hərəkət edən sürücülər isə Mikail Hüseynov Xanlar küçəsindən keçməklə Parlament prospektinə çıxa bilərlər. Həmçinin Yusif Səfərov küçəsi ilə kəsişən Afiyyətdin Cəlilov və Mehdi Mehdizadi küçələrində hərəkət yalnız saha Yusif Səfərov küçəsinə doğru müəyyənləşib. Eləcə də bu istiqamətdən hərəkət edənlər 28 may küçəsinə və ya Şövkət Səfərəliyev küçəsi vasitəsilə Rəşid Behbudov küçəsi istiqamətinə doğru hərəkət edə bilərlər. Bunlarla yanaşı Səməd Vurğun küçəsinin Üzeyir Hacıbəyovla kəsişməsindən Füzuli küçəsinə dək olan hissə də iki istiqamət üzrə müəyyənləşib. Belə ki, Lermontov, Əhməd Cavad küçələri ilə avtomobillərin idarəsi əks istiqamətləri üzrə həyata keçirilir. Vagif Əsədovun sözlərinə görə bu dəyişikliklərin hər biri sürücülərin maneəsiz rahat hərəkətini təmin etmək üçün nəzərdə tutulub. O, eyni zamanda yollarda yaranan sıxlığın səbəbini də açıqlayıb. Qeyd edilən küçələrdə avtomobillərin lüzumsuz park edilməsi məhz bu ərazilərdə süni sıxlığın yaşanmasına səbəb olur. Və bu ərazi üzrə hərəkət edənlər ictimai nəqliyyat vasitələrindən istifadəyə üstünlük verməlidir. Deyək ki, 28 may küçəsinin Səməd Vurğun küçəsi ilə kəsişən hissəsində xidmət aparan və nizamlayıcı qismində olan yol polisi nəfərinin verdiyi işarə bu ərazidə svetoforun siqnalından asılı olmayaraq və yaxud qoyulmuş yol nişanlarının tələbindən asılı olmayaraq düzgün yerinə yetirilməlidir. Vagif Əsədov həmçində bu günlərdə taksi xidmətlərində yaranan süni qiymət artımından da danışıb. Sərnişin daşıma ilə məşğul olan vətəndaşlara bir daha müraciət edirik. Sözsüz ki, vəziyyətdən istifadə edib süni bahalaşma yaratmaq, bununla razılıq yaratmaq deməkdir. Düşünürəm ki, aidiyyatı qurumlar da bu istiqamətdə öz nəzarətini gücləndirəcək. Bakı Nəqliyyat Agentliyinin mətbuat xidmətinin rəhbəri Mayıs Ahayev də Formula 1 Azərbaycan Qran Prisinə görə təqribi 23 müntəzəm marşrut xəttinin dəyişdiyini bildirib. Nəqliyyat planına daxil olmayan küçə və prospektlərdə əgər yolların bağlanması, hərəkətin məhdudlaşması zərurəti yaranarsa, agentlik tərəfindən bütün aidiyyatı qurumlara bununla bağlı məlumat göndərib ki, ən azından bir gün öncəsinə dərhal məlumat verilməlidir ki, həmin istiqamətlərdən əhalinin məlumatlandırılmasını həyata keçirək, həm də həmin istiqamətlərdə avtobusların hərəkətində müvəqqəti dəyişiklikləri təcili sürətdə icra edə bilək. May Sahayev onu da qeyd edib ki, gün ərzində ciddi yol nəqliyyat hadisəsi qeydə alınmayıb. İlk gündür və ilk gündə hər hansı bir ciddi yol nəqliyyat hadisəsi qeydə alınmayıb. Səhər saatlarında Lökbatan dairəsi şəhər mərkəzi istiqamətində hərəkətdə müəyyən anlaşılmazlıq olmuşdu. Həmin anlaşılmazlıq da Bakı Nəqliyyat Agentliyinin müdaxiləsi ilə aradan qaldırıldı. Çünki Salyan şosesi 14-cü kilometrindən hərəkətə məhdudiyyət qoyulmuşdu Dövlət Yol Polisi tərəfindən. Daha sonra agentliyin müraciət əsasında həmin istiqamətdə gələn avtobusların Azni Bəhram Gür heykəli istiqamətində hərəkətinə icazə verildi. Onu da qeyd edək ki, sürücülərə yarış günlərində mümkün qədər şəxsi avtomobillərdən istifadə etməmələri tövsiyə olunur.